Həqiqətən, mən də bir neçə dəfə Venezuela müxalifətinin seçki şəraiti olmadığına görə seçkiləri boykot etməsindən danışmışam və bunu da bir arqument kimi gətirmişəm ki, məsələn, 2015-ci ildə parlament seçkilərinin qalibi olan, yəni o qədər gücü, resursu olan, beynəlxalq dəstəyi olan Venezuela müxalifəti belə ondan sonra bir neçə seçkini ardıcı olaraq boykot edib. Yəni bunu əlavə bir sübut kimi gətirmişəm ki, tək biz deyilik. Şərait olanda müxalifət seçkiyə qatılır, şərait olmayanda qatılmır. Bəs nə baş verdi? Mən indi hörmətli izləyicilərə onu izah eləmək istəyirəm ki, nə baş verdi ki, ardıcı olaraq seçkiləri boykot eləyən Venezuela müxalifəti bu dəfə seçkilərə qatıldı. Bu çox maraqlı bir tarixçədir və bizim üçün praktik əhəmiyyəti var. Deməyin ki, bu dünyanın başıdır. Elə bilin ki, Azərbaycandan söhbət gedir bu. Azərbaycanda kim siyasətlə, ölkənin taliyi ilə maraqlanırsa, bu mövzuya da gərək diqqət eləsin. Beləliklə, biz çox uzağa getməyək ki, proqram ona həsr olunmasın. 2015-ci ildə Venezuela müxalifəti parlament seçkilərində qalib gəlir. Azərbaycanlıların da bir çoxunun tanıdığı parlamentin sədri Guaido, müxalifətin lideri, bir müddətdən sonra demək özünü dövlət başçısı elan edir. Niyə görə bu baş verir? O, belə deyək, ilk addım atmır. Maduro həmin parlamenti, müxalifətin əlinə keçdiyinə görə həmin parlamenti saymır və öz aləmində bir konstitusiya assambleyası yaradır ki, o parlamenti de facto buraxsın. Təsəvvür elədiyiniz, deməli, özünün rəhbəri olduğu vaxt seçki keçirilir, seçkidə müxalifət qalib gəlir, amma indi o parlamentdən işləmək lazımdır. İşləmir, o parlamenti saymır və yeni bir antikonstitusiyon qurum yaradır. Adını qoyur ki, yeni konstitusiya qəbul edəcək, yeni bir, deməli, konstitusiya assambleyası yaradıram mən. Siz də gəlin iştirak edin. Deməli, Konstitusiya Assambleyasına seçki təyin edir 2017-ci ildə və müxalifət nə edir? Həmin o seçkini boykot edir. Çünki tamamilə antikonstitusiyon bir işlə məşğuldur və artıq vintləri sıxıb Madura istəyir ki, 2015-ci ildəki müxalifətin qələbəsinin əvəzini çıxsın seçkini saxtalaşdırmaqla. Müxalifət görür ki, seçki şəraiti yoxdur, birinci dəfə 2017-ci ildə seçkini boykot edir və həmin o Konstitusiya Assambleyasını yaradandan sonra Maduro artıq o parlamenti, Guaido'nun rəhbəri olduğu parlamenti tanımır. Deyir ki, bizim parlamentimiz bu Konstitusiya Assambleyasıdır, orada da hamısı mənim adamlarımdır. O zaman müxalifətin üstün olduğu həmin o parlament Guaido'nu dövlət başçısı elan edir və Venezuela'da iki hakimiyyətlilik yaranır. Baxın, əziz həmvətənlər, yeri gəldi, gəlmədi. Azərbaycanın bu repressiv mühitdə hər cür resursdan məhrum edilmiş, oturmağa bir otaqlı ofisi belə olmayan Azərbaycan müxalifətini bir gün Türkiyənin müxalifəti ilə, bir gün Gürcüstan müxalifəti ilə, bir gün Venezuela müxalifəti ilə müqayisə edənlərin bir daha yadına salaq ki, həmin hətta Venezuela'da da nəinki parlament çoxluğu müxalifətin əlində idi. 50 ölkə olaraq prezident kim tanımışdı nümayəndəsini? 100 milyonlarla dollar pul verilirdi onlara. Onların öz büdcəsi var idi. Özlərinin məmurlar təbəqəsi vardı. Hamısına maaş verirdilər. Dövlətin içində iki dövlət vardı, faktiki. Bu imkanları olub Venezuela müxalifətinin. Və ancaq buna baxmayaraq, Maduro da boş oturmayıb, vintləri sıxıb, bu avtoritar qardaşlarından öyrənib. Demək, baxmayaraq ki, böyük bir intellekti yoxdur, yer gəlmişəm, bu da çox maraqlı mövzudur. Çünki müxalifəti sıxıb əzməyi dövlət başçısının fövqəladə bacarığı kimi bəzi yaltaqlar təqdim edirlər. Ona qalanda, deməli, həmin o fövqəladə bacarıqdan gərək deyək ki, avtobus sürücülüyündən prezidentliyə gəlmiş Maduro haqqında da gərək bunu deyək biz. Deməli, Maduro nə edir? Bütün, deməli, o saxtalaşdırma mexanizmlərini işə saldı və müxalifəti çağırdı ki, 2018-ci il seçkilərində gəlin iştirak edin. Müxalifət getmədi o seçkilərə. Deməli, 2018-ci il prezident seçkiləri müxalifət boykot edir. Niyə görə? Dedilər ki, bizim orada azad rəqabət imkanımız yoxdur, səslərin sayılmasında iştirak imkanımız yoxdur. Tanış gəlir sizə, bizim burada dediklərimizi dedilər. Və həmin seçkiləri boykot elədilər. Boykot elədilər və müxalifətin boykot elədiyi seçkinin nəticəsini dünya tanımadı. Maduro ona görə də bütün qərb dünyası tərəfindən hələ 18-ci il seçkilərindən sonra da tanınmayıb. Və sonra nə baş verdi? O zaman ABŞ-ın prezidenti Trump idi. Donald Trump Venezuela'ya qarşı çox sərt sanksiyalar qoydu. Həmin o sərt sanksiyalar Venezuela iqtisadiyyatını tam dizə gətirdi. Baxın,
Venezuela iqtisadi baxımdan da bizə çox oxşuyur. İndi əlbəttə ki, onların neft sərvəti bizimlə müqayisə oluna bilməz. Dünyanın ən böyük neft ehtiyatları Venezuela-dadır. Və onlar deməli sanksiyalardan əvvəl günə 3 milyon barel, biz indi yarım milyon barel neft çıxardırıq. Amma onlar sanksiyadan qabaq 3 milyon barel neft çıxarırdılar. Əslində imkanları yoxdur, 10 milyon, 15 milyon barel də çıxarda bilərlər. Demək, həddindən artıq böyük yatağları var. Amma həmin o, demək, o qədər var dövlətin, o qədər neft gəlirlərinin içində ölkənin başqa iqtisadi sahələri inkişaf eləməyib. Bacarıqsızlıq, avtoritar rejim. Və yenə də onlarda da bizim kimi bütün ixracatın 90%-dən artığı neft, neft məhsulları idi. Ona görə də sanksiya ki qoyuldu bu neft sektoruna və bununla da Venezuelanın iqtisadiyyatı getdi lap quyunun dibinə. Təsəvvür edin, sanksiyaların nəticəsində Venezuelanın neft ixracı 93% düşdü aşağı, yəni cəmi 7% qaldı. Həmin o 3 milyon bareldən cəmi 7% qalmışdı. O qədər sıxmışdılar Venezuelanı və məşhur şəkillər var internetdə geniş yayılıb ki, məsələn, gedir mağazadan toyuq almaq istəyən vətəndaş təqribən toyuğun ağırlığı qədər pul qoyur tərəzinin o biri gözünə. Yəni, inflyasiya o qədər olmuşdu, demək, Venezuelada. Və ona görə də hökumətin vəziyyəti çox ağır idi. Amma buna baxmayaraq, represiyalarından davam edirdilər və 2020-ci ildə artıq növbəti parlament seçkilərinin vaxtıdır, bir daha seçkiyə çağırdılar müxalifəti, yenə də müxalifət getmədi. Baxın, 3 dəfə ardıcıl 2017, 2018, 2020-ci illərdə keçirilən seçkiləri müxalifət boykot elədi. Hansı müxalifət? Cəmi 3-5 il öncə parlament seçkilərinin qalibi olmuş müxalifət. Büdcəsi 100 milyonlarla dollarla ölçülən müxalifət. Bütün dünyanın dəstəyini alan müxalifət seçki şəraiti yoxdur deyə biz bu seçkiyə gedib, bu saxta seçkiyə don geyindirə bilmərik dedilər. Tanış gəldi sizə situasiya. Və sonra necə oldu ki, indi bu axırıncı seçkiyə getdilər? Çox ibrətamizdir, buna da diqqət edin. Deməli, danışdırmaq sizə, Donald Trump'ın təyin elədiyi sanksiyalar Venezuela rejimini necə ağır vəziyyətə qoydu? 100 milyardlarla dollarla zərər dəyədi. Müxtəlif hesablamalar var. Məsələn, Rus mənbələri qaldırıblar onu 700 milyarda qədər. İndi müxtəlif hesablamalar var ki, 230 milyard hesablaması var, 700 milyard hesablaması var. İstənilən halda 100 milyardlarla dollar Venezuela iqtisadiyyatına zərər dəyəndən sonra 2023-cü ilin oktyabrında Maduro dedi ki, mən danışıqlar masasına oturmağa hazıram və demokratik alternativli seçkilərə təminat yaratmağa hazıram. ABŞ dedi ki, çox yaxşı, mənim də yox, müxalifətlə oturub danışacaqsan. Doğrudan da demokratik seçkiyə getmək istəyirsənsə, müxalifətlə razılaşacaqsan, demokratik seçkilərə şərait, zəmin yaradacaqsan, mən də neft sanksiyalarını qaldıracam. Deməli, xarici ölkələrin birində Venezuela iqtidar partiyasının nümayəndələri ilə Birləşmiş müxalifətin nümayəndələrinin dialoqu oldu. O dialoqun nəticəsində bir saziş imzalandı. Həmin sazişə görə Venezuela hökuməti Maduro'nun rəhbərliyi ilə öhdəlik götürdü ki, bütün müxalifətin seçkidə iştirakını və onlara bərabər şəraitin yaradılmasını təmin edəcək. Və bundan sonra ABŞ nə edir? Sanksiyanı qaldırdı. Sanksiyanı qaldıran kimi Venezuela hökuməti biraz özünə gəldi. Deməli, o günlük neft ixracını haradasa 900 min barelə, 1 milyon barelə qədər artırdılar. Baxın, 200 min barelə düşmüşdü. Sanksiya götürülən kimi onu artıq gündəlik 900 min barelə qədər qaldırdılar. Biraz əllərinə pul kesdi, ordunun maaşını verdilər, güc strukturlarına pul verdilər və Maduro özünü möhkəmlənmiş saydı. Belədir də bu avtoritar rejim başçıları, diktatorlar, bunların ki, alıb aldatmaqdır. Və hesab elədilər ki, artıq müəyyən qədər neft sata bilmişik, bir müddət də vaxtımız var, ordunun maaşını verə biləcəyik. Xalq nə olur olsun, çünki xalq çox böyük çətinliklər yaşadı. Baxın, Maduro'nun bu diktatura rejimi, onun ayaqda qalmaq sevdası 8 milyon nəfərə yaxın Venezuelanın ölkəsini tərk etməsinə gətirib çıxartdı. İnsanlar dolana bilmirlər, iş yox, iqtisadiyyat yox, ölkəni kütləvi şəkildə tərk edirlər. Baxın, 29 milyonluq ölkədən 8 milyon iqtisadi miqrant düşünün. Yəni, dolana bilmədiklərinə görə ölkəni tərk edirlər. Amma Maduro və ətrafının narahat eləmir bu. Onların özlərini təcrübəyə pulları var. Orduya, güc strukturlarına, polisə verməyə pulları var. Və ona görə də nə elədilər? Qısa müddətdən sonra, aylar sonra, deməli, artıq namizədlər elan olunanda müxalifətin
namizədini qeydə almadılar. Müxalifətin əsas namizədi qeydə alınmayan kimi Amerika yenidən sanksiyaları bərpa elədi. Amma tam yox. Və ona görə də ikinci namizəddə qeydə alınmadı. Nəhayət müxalifət, bu da sizə yadınıza bir şey salırmı? Əslində biz bu senarini Milli Şura olaraq eləmişik. Biz də həmin yolu keçmişik. İndi bizə hər yerdən, hardan nə görürlərsə bizə nümunə göstərməyə çalışırlar. Bir dəfə durub etiraf eləmirlər ki, bunların hamısını biz Azərbaycanda eləmişik. Və Azərbaycanda da Milli Şuranın 2013-cü ildə namizədi qeydə alınmayanda biz qısa müddətdə növbəti namizədlə çıxdıq. Yenə də birlikdə Cəmil Həsənlini müdafiə elədik. Deməli, Venezuela müxalifəti də gördülər ki, müxalifət lideri qeydə alınmır. Gonzalesin ətrafında birləşdilər. Və artıq dediyim kimi axı protokol imzalanıb, öhdəlik götürülüb, müəyyən bir seçki imkanları yarandı, kampaniya aparıldı, məntəqələrdə müxalifətin iştirakı təmin olundu və bu gün nə var ortalıqda? 82% məntəqədə səs vermənin protokolu var müxalifətin əlində. İndi, əziz həmvətənlər, bunu həm sizə danışdım ki, necə oldu? 3 seçkini ardıcıl boykot eləmiş Venezuela müxalifəti sonradan seçkiyə getdi. Eynən bizim tələblərimiz oxşuyurmu? Baxın, dünyanın o başında, biz dünyanın bu başında. Eynən biz də həmin şeyləri tələb edirik. Bizim də tələblərimiz yerinə yetirilsə, Azərbaycan hakimiyyəti də belə bir öhdəlik götürsə ki, heç olmasa o minimal şərtləri təmin edəcək, bəli, bizim də o məntəqələrdən protokol almaq imkanımız olacaq, bizim də ölkə boyu mitinglər keçirmək imkanımız olacaq, bizim siyasi məhbuslar da azad olunacaq, əlbəttə ki, biz də gedərik seçkiyə və bənzər nəticəni biz də qoyarıq ortalığa. Deməli ki, nə qədər uzun çəksə də hər şeyin vaxtı var da. Necə ki, Venezuela'da, məsələn, əvvəlki seçkilərdə bu imkan olmadı. 2017-də, 2018-də, 2020-də, 2022-də olmadı da bu imkan. Nə zaman yarandı bu imkan? Yarandı indi. İndi Azərbaycan üçün də mütləq belə bir imkan yaranacaq. Və yeri gəlmişəm, burada haşiyə çıxıb bir şeylə vurulamaq istəyirəm. O, tez-tez, xoş niyyətlə bizim bəzi marifçi vətəndaş cəmiyyəti nümayəndələri çıxıb deyirlər ki, bu seçkin üstü gözdən düşüb, seçki ənənələri aradan qalxır, insanlar seçkiyə gəlməyi yadırğıyıblar, bizi ən çox bu narahat eləyir, narahat olmuyor. Ardıcıl 3 dəfə seçki məntəqəsinə getməyən Venezuelalılar imkan yaranan kimi seçki məntəqələrinin qarşısında böyük növbə yaratdılar. Niyə görə? Bildilər ki, bu dəfə rəqabət imkanı var. Bildilər ki, bu dəfə məntəqədə onların adamı oturub protokolu alacaq. Deməli, Azərbaycanda da o imkan yarananda ki, bizim də o məntəqə protokollarının əldə eləmək imkanımız olacaq. Bizim də bütün ölkə boyu mitinglər, nümayişlər keçirmək imkanımız olacaq. Əlbəttə ki, biz də seçkiyə gedib ciddi nəticələr ortaya qoyacağıq.